Bu görüntü məşhur Lələtəpə yüksəkliyinin görüntüsüdür. 2004-cü ildə Lələtəpə və ətrafı nə haldaydı, onu bir müşahidə edək. 2004-cü ildə Lələtəpə yüksəklikləri və ermənin burada yerləşən hərbi pozisiyaları. Bu yüksəkliklər o zaman erməni hərbi hissələrin nəzarətində idi. Bu həmin Lələtəpədir və bu gördüyünüz səngərlər ermənilərin tam yüksəklikdə qurduqları səngərlərdir. Bu səngərlər yüksəklikdə yerləşdiyi üçün müşahidə və atəş məsafəsi 1-2-3 kilometrə kimi silahlardan asılı olaraq atıcı silahlarından təsir vasitəsi 3 kilometrə kimi, 4 kilometrə kimi bəlkə də gedə bilirdi. Və görəyin bu həmin 3-4 kilometr məsafədə nə yerləşirdi, nələrə müdaxilə edə bilirdilər ermənilər bu səngərlər vasitəsilə. Baxaq, Lələtəpədən bu xəritədə bizdən sağda görünən hissə düzənlikdir. Bu gördüklərimiz üzüm əkilən sahələrdir və bir az da gedəndən sonra qarşımıza bir kənd çıxır. Bu kənd isə Cocuq Mərcanlı kəndidir. Cocuq Mərcanlı kəndini 1993-cü ildə erməniləri kənddən qovdu ordumuz. Ancaq 2004-cü ildə heç bir yaşayış yoxdur. Heç bir insan yaşaması üçün şərait yoxdur. Ancaq ordumuzun bəzi yerləşmələri burada müşahidə olunur. Bu Cocuq Mərcanlı kəndi və bir az da Koradizə yaxın Mirzə Nağılı kəndi. Mirzə Nağılı kəndi və yenə də bərbad bir haldadır. Bir az da irəli gedən zaman burada evlər müşahidə edirik, yaşayış yerləri müşahidə edirik. Qazaqlar kəndində yaşayış var. Maraqlıdır. Nəyə görə Qazaqlar kəndində yaşayış var da, ancaq Mirzə Nağılı və Cocuq Mərcanlıda yoxdur. Halbuki burada erməni də yoxdur. İndi bu xəritədə çox maraqlı bir hal müşahidə edəcək. Bura həmin kəndlərdir və buralarda ermənilərin nəzarəti altında olan Lələtəpədir. Baxın, Lələtəpə yüksəklikləri və bu səngərlər. Ermənilər daim bu səngərlərdən dinc əhaliyə divan tutublar. Daim bu səngərlərdən əhalinin yaşamasını mümkünsüz hala çevriblər. Baxın, buradan bu kəndlər tam atəş məsafəsindədir Mirzə Nağılı və Cocuq Mərcanlı. Bu 2004-cü ilin halıdır. Bunların qarşısını bizim ordu necə ala bilərdi? Ordumuz çökəklikdə yerləşib, müdaxilə etmək qabiliyyətində deyirdilər. Ancaq qarşılarındakı yüksəkliklərlə bunlara müdaxilə edilə bilərdi. Baxaqın ordumuzun mövqeyləri haradaydı? Bir az da yaxınlaşaq. Bu boz təpələr başqa bir zamanda lazımsız sayılsa da, hərb zamanında çox önəmli əhəmiyyətləri var. Baxın, erməni səngərləridir və çökəkliyə küşməsin deyən hündürlükdə yerləşən Azərbaycan ordusunun səngərləridir. Yalnız bir dənə səngərimiz buralara kimi irəliləmişdir. Bu 2004-cü ilin halıdır. Xəritələr il-il göstərir hansı illərdə vəziyyət necəymiş. Biraz xəritələrin zamanla oynayaraq gələcəyə baxaq. Azərbaycan ordusunun səngərləri 2010-cu ildə hansı dəyişikliklər baş verib? 2005-ci ildə son qorunan səngər buraydı. Bir də baxaq. Bəli, son həddimiz Cəbrayıl istiqamətin Azərbaycan ordusunun gedə biləcəyi son həddi bu səngər idi və çətinliklə dağlardan yarılmış balaca bir müşahidə postu irəlidə idi. Ancaq 2010-cu ildə nə baş verir? 2005 ilə 2010-cu il arası ordumuz bu səngəri daha da irəli çəkir. Baxın, dağları yara-yara, yollar çəkə-çəkə tam erməninin qarşısına 500 metrə kimi yaxınlaşırlar ordumuz, əskərlərimiz. Baxın, tam erməni qarşısına 500 metr, buradan buraya kimi 500 metr yaxınlaşıb atəş mövqeylərini gücləndirirlər. Və bununla yanaşı, buralarda yerləşən səngərimiz də erməni səngəri yerindədir. Azərbaycan ordusu isə öz səngərlərini irəli çəkdilər. Bir post qurdular, 2005-ci ilin halı, heç bir şey yoxdur. Boz təpələr tam erməninin qarşısına hərbi post qurur. Budur. Ermənin Lələtəpə yüksəkliyində yerləşdirdiyi səngərlərin tam qarşısına. Siz təsəvvürünüzə gətirin, daim yüksəkliklərdə atəş altında ordumuz
əskərlərimiz nə qədər postu buraya gətirənə kimi nə qədər şəhid veriblər, nə qədər canlara nail olub. Və bu 500 metr irəli postun irəli gətirilməsi nə verdi xalqımıza? Xeyri var idimi və hansı xeyri oldu? Biz müşahidə elədik ki, 2005-ci ildə Cocuq Mərcanlı və Mirzə Nağılı kəndləri bərbad haldadır. Ancaq ordumuzun 500 metr irəli gəlməsi ilə Mirzə Nağılı kəndində həyat başladı. Ordumuzun 5 addımı bir kəndi Azərbaycana qazandırdı. Ordumuzun 500 metr irəli gəlməsi Mirzə Nağılı kəndə həyat verdi. Baxın, kəndin o dağıdılmış, o bərbad olunmuş, o uçulmuş evlərin yerində evləri bərpa elədi millətimiz, xalqımız, insanımız və öz evlərinə necə də həsrət qalmış insanlar öz evlərinə qayıtdılar. Hər bir uçurmuş evin üstündə görürük təzə dam örtükləri, gün üzünə sevinərək işıq salırlar. Bunların hamısı nəyə səbəb oldu? 2005-ci və 2010-cu il arası ordumuzun çətinliklə atəş altında şəhid verə-verə postlarımızı irəli çəkmək çəkəndən sonra bu hal müşahidə olunmağa başladı. Bu halı görə bilirik. Bu post və burada neçə şəhid vermişik, neçə oğul qurban vermişik və ancaq bu postu düzəldib, bu hərbi mövqeyi qurub və bir kəndi Azərbaycana qazandırmışdılar 2010-cu ildə. Və il keçdikcə görək nə olur, nə dəyişikliklər baş verir bu yerlərdə. Həmin səngər daha da gücləndirilir, yollar çəkilir, postlar daha da güclü hala gətirilir və Mirzə Nağılı kəndinin halını müşahidə eləyək. Bəli, Mirzə Nağılı kəndində demək olar ki, heç bir uçuq ev qalmamış, hər bir ev bərpa olunmuş. Gördünüzmü? Ordumuzun 500 metr irəli gəlməsi bu evlərin sakinlərinə nələr baxş etdi, nələr bunlara hədiyə etdi. Mən bilmirəm, Mirzə Nağılı kəndinin sakinlərinin evlərini devlət mi qurdu, ya özləri mi? Ancaq yenə də deyirəm, çox böyük bir nailiyyət, 500 metr irəli gələn ordumuz bir kəndin həyatını bərpa etdi. Mən bu görüntülərə baxanda ürəyim sevinclə dolur, ordumuza qarşı fəxrim artır. Ordumuzu daha çox sevməyə başlayıram. Hər addımında insanımıza həyat bəxş edir ordu. Əskərimiz canını Allah yolunda, vətən yolunda qurban verir, şəhid olur və onların sayəsində böyük bir çox sayda insanların xoşbəxt yaşayışı təmin olunur. Və gələyin son hadisələrə, 2016-cı ilin aprel döyüşlərinə. Aprel döyüşləri tam bu səngərlərin 2010-cu ilə kimi irəli çəkilməsindən başladı. Qabaq görən ordu başçılarımız bu yüksəkliklərin necə ala bilərik düşüncəsi ilə illərlə Rusun, xaricin gözünü bağlayaraq, canlarını fəda elərək bu yerlərə irəlilədilər. Mən aprel döyüşlərində ermənilərin rusca yazılarını, çıxışlarını gördüm. Orada onlar deyirdilər ki, bizim ordumuzun, yəni erməni ordusunun ən böyük səhvi Azərbaycan ordusunun səngərlərini tam onlara yaxınlaşdırmağa icazə verməsidir. Yox, siz icazə vermədiniz ermən. Bizim ordu qanını axıda-axıda, hər bir addımla qanını axıda-axıda bu səngərlərə yerləşdirir. Və bu aprel baş verdi. Ordumuz Lələ Təpə yüksəkliyini aldı. Çökəklikdə yerləşən erməniləri daha arxaya qovdu və o görüntüləri görək. 2019-cu ilin aprel döyüşləri baş vermiş ərazidə olan vəziyyəti görək. 2019-cu ildə hanı erməni səngəri? Yoxdur. Yoxdur erməni səngəri Lələ Təpə yüksəkliyində. Ordumuz 2016-cı ilin qələbəsi ilə o müqəddəs şəhidlərimizin və ordumuzun fəaliyyəti nəticəsində bu yüksəklikləri aldılar. Bu yüksəklikdə ermənilərin bu yüksəklikdə yerləşən yeri və bizim və çox böyük Mirzə Nağılı kəndini xalqımıza qazandırmış səngər tək tənha ancaq qürur duraraq qürurlu bir halda durur.